Azərbaycanı digər ölkələrdə təmsil edən bir idmançımız olaraq. Baxın, bizim ordumuzun son günlər qələbə əzimli döyüşündə qazandığı nailiyyətlərlə bağlı bir vətəndaş olaraq fikirlərinizi öyrənmək istəyərdik. Hansı hissləri keçirirsiniz? Əlbəttə biz də sevindi xəbərlər hər gün eşidirik. Əskərlərimiz, zabitlərimiz demək olar ki, hər gün irəliləyiş edirlər. Biz də xoşdur, belə səslər eşidirik zabitlərimizin, əskərlərimizin. Sadəcə olaraq belə deyim ki, biz burada dayanıb belə deyim ki, artıq paxıllıq edirik əskərlərimizə ki, onlar orada döyüşürlər vətən uğrunda. Biz bugün buradayıq. Amma mən istəyərdim ki, bugün Ali Başkomandamız əmr versin ki, idmançılarımızı da həmin o döyüşlərə yollasınlar. Və mən belə deyim ki, mən də orada olan əskərlər kimi son canıma qədər, yəni son nəfəsimə qədər vuruşmağa hazıram. Və mən özüm də sərhəd qoşunların zabitiyəm. Və mən də hazıram ki, yəni deyirəm, hər an hazıram orada gedən döyüşlərə qatılmağa inşallah. Hal-hazırda Qarabağa yollanmaq istəyərdinizmi? Orada döyüşmək istəyərdinizmi əskərlərimizlə çiyin-çiyinə? Əlbəttə, bizim yəni idmançılarımız gedib. Mən də fəxr edirəm ki, mən sərhəd qoşunların zabitiyəm. Mən hər an yəni hazıram. İnşallah bizə də qismət olar, biz də gedib döyüşərik. Ümumiyyətlə istərdiniz mi? Tutaq ki, məsələn, də beynəlxalq yarışlara Bakı ev sahibliyi edib də. Məsələn, mən bilirəm ki, istənilən sənət nümayəndəsinin arzusudur, öz sənəti üzrə. Qarabağda beynəlxalq yarışlar keçirilsin, hacı o yarışlarda qalib olsun və o qalibiyyətdən şəhidlərimizə həsr olasın o qalibiyyəti. Əlbəttə, biz tez-tez olur ki, yarışlar zamanı qalib gəldiyimiz zaman ya Qarabağa, ya şəhidlərimizə həsr edirik qələbəni və sözsüz ki, istəyərik ki, artıq öz torpaqlarımız azad olsun və orada yarışlar, böyük yarışlar keçirilsin və biz dediyimdə illərdir gözlədiyimiz bu həsrət artıq yalnız sona yetsin və işğalda olan torpaqlarımızın hamısı inşallah ki, azad olsun. İnşallah. Biz də istəyərdik ki, Qarabağ alınsın. Qarabağda böyük dünya çempionatı, Avropa çempionatı olsun. Biz də Qarabağda inşallah yarışlarımızı, çıxışlarımızı orada edəyik. Pandemiya dönəmində ümumiyyətlə belə deyək ki, dünya çöktü, dünya iqtisadiyyatı çöktü və nəinki idman yarışları, digər yarışlar da dayandırıldı. Nə edirsiniz? Nə ilə məşğul oldunuz? Belə deyim, yəni biz məşqlərimizi dayandırmadıq. Çətinlik olsa da belə məşqlərimizi dayandırmadıq. Fiziki yerlərimizdə məşqlərimizi davam etdirdik. Bildik ki, qapalı şəraitdə məşq eləməyimiz alınmadı. Çünki bütün zallar bağlı idi və açıq hava şəraitində məşqlərimizi davam etdirdik. Yəni deyim, hamı necə çətinliyə dözürsə, biz də idmançılar olaraq biz də bu çətinliyə dözdük. Yarışlardan artıq neçə ay, 5-6 aydır ki, biz yarış görmürük. Bu da bizim üçün yaxşı deyil. Müəyyən qədər yəni pasivlik var. Əlbəttə, geriləyirik, amma yəni də gözləyirik də, yəni deyirəm, hamı necə gözləyirsə biz də gözləyirik. Pandemiya oldu olmadı, yəni hal-hazırda inanılsa elə bir vəziyyətdir ki, heç bir yarışda da yada düşmürük. Bizim üçün yarış verəndə cəbhədə gedən döyüşlərdir. Yəni bizim üçün ən gözəl, ən uğurlu yarış odur ki, bu yarışdan verəndə uzaq çıxar inşallah. Son xəbər az, Big Az saytı vasitəsilə ordumuza nə deyərdiniz? Ordumuza deyirik ki, biz sizinlə fəxr edirik, biz də hazırıq inşallah. Ali Başkomandanın əmrini gözləyirik. Biz sizinlə fəxr edirik. Allah bütün əsgərlərimizə kömək olsun, ölənlərimizə Allah rəhmət eləsin, şəhidlərimizə Allah rəhmət eləsin, ailələrinə Allah səbir versin və inşallah ki, yəni deyirəm, biz də idmançılar hər zaman hazırıq ki, ordumuzun yanında olaq, əsgərlərimizin yanında olaq və inşallah ki, tezliklə bütün işğalda olan torpaqlarımız azad olunur. Dayanma olmaz, irəli. Qarabağ bizimdir, bizim də olacaq.